olan, sahibkar, küçük sahibkarlıqla məşğul olan zərər çəkmişəm. 2009-cu ildə bu ticarət mərkəzinin təməli qoyulandan mən burada pul qoyub 12-ci ildə pulu verib tamamlamışam. 12-ci ildə tamamlanan obyektimi remont eləmişəm, ora mebel yığmışam. 12-ci ildən başlanıb mən burada fəaliyyət göstərmişəm. Amma 15-ci ildə binanı tikən Mərhəmət Bəşirov, Mars Emin direktoru götürüb bizdən xəbərsiz, bizdən gizlincə, oğrunca qeyri-qanunu çıxarış alıb. Bizim sahələri, bizim obyektləri Xalqbanka girov qoyub. Hansı ki, bu biznes mərkəzi, ticarət mərkəzi bizim pulumuzla tikilib. Biz zərər çəkmişlərin pulundan tikilib. Hamıya məlumdur ki, tikinti işi gedəndə heç bir şirkət öz puluna tikmir. Cəmaatın pulundan tikir, xalqın pulundan tikir. O cümlədən də biznes mərkəzi bizim pulumuzla tikilib. Biləsiniz, ticarət mərkəzi sahibkarların, zərər çəkmişlərin pulundan tikilib. Neçə nəfərsiz zərər çəkmiş? Biz zərər çəkmişlər 22 nəfəri, amma orada çox var. Kimlər var başqa məsələn? Biz 22 nəfəri, qrupda 16 nəfərik. Biz özümüzdə də vəkilimiz var. Amma əlavə adamlar var ki, heç məsələn deyirlər Elmar Məmmədkarovun burada obyekt olub. Bilirsiniz necə? Burada çoxdur. Yüzlərlə adam var, amma onların adları çəkilmir. Qorxurlar adlarını çəkməyə. Və məsəl üçün birini deyə bilərəm, Xarici İşlər Naziri Məmmədyarov. Elmar Məmmədyarovun oğlu Anar Məmmədyarovun telefonu da var. Sonra Rasim Mollazadənin telefonu var. Həbs edilən korrupsiyaya görə. Bəli, onun burada yeri var. Hətta o işlədirdi yerini. Mən zəng elədim, dedim Rasim müəllim, bizim obyektdə biz vəkil tutmuşuq, maddi yardım kömək lazımdır. Hə, deyərəm oranı işlədən oğlana, Fəridə deyərəm, verər. Sonra mənim telefonumu heç götürmədi. Yəni sözüm odur ki, onların ehtiyacı yoxdur. Onlar heç axtarmırlar da. Heç yerlərini axtarmırlardı. Onların o qədər milyonları, milyardları var. Biz sahibkarlar axır pulumuzu qoymuşuq buraya. Axır Zeynəb Xanlarovanında mərtəbəsi var. Deyirlər Zeynəb Xanlarovanında bir etaj yeri var. Bizim məmurların burada heç maraqlanmırlar. Məmurların burada çox yeri var. Yüksək vəzifədə olan məmurların yerləri var. Heç adlarını da çəkmirlər. Heç istəmirlər. Onların milyonları var, milyardları var. Biz deyəndə ki, o əlavə zəng eləyirəm, deyirəm ki, gəlin məhkəməyə, gəlin Jasmi Ticarət Mərkəzinin qabağına. Deyirlər, yox, biz ora gedə bilmərik. Biz oraya gələ bilmərik, məhkəməyə gedə bilmərik. Niyə? Qorxurlar. Məhkəmə qərarı var sizin buradan çıxarılmağınızla bağlı? Yox, heç bir məhkəmə qərarı yoxdur. Bizim məhkəmə gedir. Hətta bizi məcbur ediblər. Biz qrup halında Avropa məhkəməsinə getmişik. Bəs məhkəmə qərarı olmadan sizi bu yerinizdən hansı qanunvericiliyə yol çıxarıblar? Buyurun siz. Hörmətli media üzvləri, hamınızı salamlayıram. Mən də burada bax bu obyektin sahibkarıyam. Neçə illərdir? 10 ildir burada işləyirəm mən. Artıq 10 ildir. Yəni ki, dövlətin qanununa, lisenziyamızla rəsmi dövlət vergisi verərək burada rəsmi fəaliyyətdəyik. Buranın rəsmi işçiləriyik biz. Heç bir qanun pozuntusunda bir işimiz yoxdur. Səhər-səhər işimə gəldim, gələndə gördüm ki, 5 nəfər şəxs qapının ağzını kəsib. Həmin gələndə var indi. Bəli, bəli, bunlar bizə basqın etdilər. Və məni hansı formada basqın edirlər? Yəni buranı mühafizə edən Xalqbank tərəfindən mühafizə edən adamlardılar. Heç bir ixtiyarı olmadan, məhkəmə qərarı olmadan, yəni mənim burdan çıxmağım haqqında məhkəmə qərarı olmadan mənim üstümə hücuma keçdilər. Və gələn müştəriləri zorla obyektdən qovub çıxartmağa başladılar. Və mən onlara irad bildirdim ki, bizim ölkəmiz var, indi hal-hazırda inkişaf edirik, 90-cı illərdən əvvəl deyil. Biz hansı zamanda yaşayırıq ki, məhkəmə qərarı olmadan bir sahibkarı ev yiyəsini burdan çıxardıb tölə atmaq, harda görünüb axı bu? Biz kimə sığınmalıyıq, nə etməliyik biz? Bunlara sual verdim. Dedi, bizlik deyil. Bizə tapşırıq verilib, siz burdan getməlisiniz. Dedim, qardaş, burdan mən rəsmi qaydada fəaliyyət göstərən bir sahibkaram. Hər hansı bir ev yiyəsi, onun evində kvartirat qalanı zorla çıxarda bilmir məhkəmə qərarı olmadan. Biz sivil ölkədə yaşayırıq. Sən necə məni çıxarda bilərsən burada? Məhkəmə qərarı gətir mənim adıma ki. Məmmədov, Qalib, Niyaz oğlu, sən burdan çıxmalısan, bu obyekt sənin deyil. Mən səni verəcəm apellyasiyaya, Ali Məhkəməyə, dövlət qanunlarından. Məni burdan çıxar, çıxım gedim, əgər haqsızamsa. Ancaq ki, haqsız deyiləm. Yəni, bunlar mənə qarşı zor tətbiq etdilər. Və mən ona görə media üzvlərinə çağırdım, məcbur oldum. Siz də sağ olun ki, gəldiniz, mənə bax bu vəziyyətdə bax, dəstəksiniz. İndi mən kimdən dəstək istəyim? Mən bu vəziyyətdə ölkəmiz, bax, görürsünüzmü? Bax, bu hal-hansı zaman idi, müharibə şəraitindən çıxmış biz ölkəyik biz.
Onsuz da adınız haqlı olub. Millətimiz nə qədər şəhid verib. Ölkə başçısının bunu neçə dəfə dilə gətirib ki, cəmaatla işimiz olmasın. Ancaq bunlar buna baxmayaraq. Buna baxmayaraq mənim üstümə hücuma keçdilər. Mən yəhsizəm bu ölkədə. Mən Məmmədov Qalib Niyaz oğluyam. Mənim familiyam Ağambekyan və yaxud Topaqasyandırmı? Məni niyə bunlar bu vəziyyətə salırlar axı? Mən nə etməliyəm? Mənə bir özümü tuturam ölkənin başçısına. Biz həmişə layiqli vətəndaş olmuşuq. Heç kimlə bir işimiz olmuyor. Nəsilimizlə maraqlana bilərlər, ailəmizlə maraqlanır. Dövlətçilik üçün həmişə töhfələr vermiş adamlarıq, savadlı insanlarıq. Məni kimi insanı, məni kimi sahibkarı, məni kimi layiqli bir insanı, ailə üzvlərinin hamısı layiqlidir, hamısı savadlıdırlar. Burada incitmək, bu vəziyyətə asalmaq, aşağılamaq. Neçə dənə şəhidimiz var. Onların heç Allah rəhmət eləsin, ölkəmiz üçündür. Bu vəziyyətə məni qoymaq, hara sığışır bu? Mən Məmmədov Qalib Niyaz oğluyam, əsl Azərbaycanlıyam. Bu ölkədə çox şeylərə töhfə vermiş insanlaram. Televiziyalarda tez-tez çıxışlarım olur, tibbi sahəsində, əczaçılıq sahəsində. Nə eləmişəm mən axı? Mənə qarşı niyə bax bunlar belə haqsızlıq edildi? Qalib bəy, dediniz işçilərinizə burada işçilərim, baskı olub. İşçilərimə baskı olub, qızlarımız təhqir olundu səhər-səhər. Sabahlı əczaçılardırlar. İşləməyəcək. Mən dedim ki, işləyəcək. Çünki qayda qanun var buna görə. Hamınıza elədilər o baskını. Hə, bəli, bəli. Belə icazə yoxdur. Fiziki yoxsa belə sözlə. Yox, yox, sözlə. Deyirlər, bir də müştərilərə icazə vermədilər. Hastalara gəlsinlər, içəri girməyə. Nə qədər bu nə qədər davam elədi bu hal? Yoxsa bir saat yarıma qədər çəkdi. Mən səhər saat 8-dən aptekin qarşısındayam. Deməli, bax bu vəziyyətdə qaldım, mən çox acınacaqlı bir vəziyyətdəyəm. Yəni, öz ölkəmdə, öz məmləkətimdə ağır baskılara məruz qalmışam. Yəni, kimsəsiz hiss edirəm özümü. Ona görə ki, düzgün qanun işinlə məşğulam, qanunsuz olaraq baskına uğramışam və bunların qarşısında kim durur, onun cəzalandırmasını dövlətimizdən xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm mən. Yəni ki, hər hansı bir sahibkarın başına belə oyun açılırsa, başqa sahibkarlar o nə fikirləşər bu barədə? Yəni, biz neçə illərdir, bax, bu vəziyyətdəyik. İndi də ki, qərarsız, qanunsuz bizi buradan çıxardır, çölə atırlar. Burada bir neçə obyektlər olubdur. Hamısını zor gücünə çıxartdılar, atdılar çölə. Çünki onlar zavod səslərini çıxarda bilmədilər. Kimlərinsə qohumlarıdır, kimlərinsə adına söz gələcək deyə onlar dillənə bilmədilər heç nə. Ancaq mənim heç kimin qohumu deyiləm. Arxamda heç bir dövlət işçisi durmuyub. Yalnız müstəqil dövlətimə güvənirəm. Bax, nə edim mən? İki evladım tələbədir. Yüksək balla qəbul olmuş insanlardır. İstəyirəm, onlar tövbə olsunlar. Onları oxutub başa çatdırmaq lazımdır. Məni bu indilər öldürüb, belə məhv olub. Həmi psixoloji, həmi maddi, həmi ümumiyyətlə fiziki cəhətdən sındırmaqla və o uşaqların axırı nə olacaqdır? Və başqaları, mənim qohum əqrabam mənim bu vəziyyətimdən hansı dərsi götürəcəkdir? Onlar necə, nə təri yaşasın bu ölkədə? Hörmətli prezidentimiz, hörmətli dövlət vəzifəsində, dövlət qurumlarında səlahiyyətli işləyən insanlar, sizdən artıq dərəcədə xahiş edirəm. Bu adamlar kimdirsə, bununla maraqlanın. Bunların arxasında duranlarla maraqlanın. Görün, bunlar adi vətəndaşı niyə öldürürlər? Niyə bunların üstündə belə baskı ediblər? Əgər günahımız varsa, biz də dövlət qanun qarşısında boynumuz tükdən incədir. Atalar misalı var. Hər şeyə cavab verməyə hazırıq. Təşəkkür edirəm hamınıza. Çox sağ olasın. Başqa kimin sözü var? Mən buyurun, təqdim edeyim. Mən Ədalət, Zaman Əbədalat Rəhmanoğlu. Mən də hal-hazırda burada obyektimiz var. Daha doğrusu bizim obyekt içəridə idi. Bu axırıncı aktiv burada de fəaliyyət göstərir. Biz də ki, dediyimiz kimi, biz... Mən əsas, mən sizə açıq deyim, mən şikayətim nədəndir? Mən hələ bankı da qoyuram, hamısını qoyuram. Birinci növbədə, ilk növbədə məhkəmə sistemindir. Məhkəmə sistemi bir dəfə olsun, birinci instansiyada qərar çıxartdı, ali məhkəmədə qərar çıxartdı ki, bəli, 22 nəfər iş adamının hüququnu bərpa olunmalıdır. Yəni, bu obyektlər bunlara verilməlidir. Amma sonra Konstitusiya Məhkəməsi bunu ləğv etdi. Konstitusiya Məhkəməsi ləğv edəndən sonra burada oyun başladılar. Mən sizə açıq deyim, ilk növbədə Allah bizi bu günə salanın bəlasını versin. Mən hamıya demişəm, özüm ibadət əhliyəm. Demişəm, bir dənə gücümüz nədir? Allaha sığınaq, bir də ölkə başlığına. Mən hər namazımda dua, bəd dua eləyirəm.
eləmişəm. 3 dənə də hakimlərdən bilirsiniz ki, koronadan xəstə olub. Mən də hazırda koronadan bir həftə durmuşam. Niyə heç kim biz o koronadan ölmədi bu hakimlər? Çünki haqsız qərara görə. Allah bunların bəlasını versin. Sadəcə nədir bu bizim fikrimiz? Mən açıq məsələdir. Mən müharibədə hamı bilir, media işçiləri də bilir. Mən bugünkü gündə hal-hazırda mən sizə də verə bilərəm. 3 dənə şəhid ailəsini mən götürmüşəm himayəyə. Noyabr ayından və çeklərini göstərə bilərəmsə, hər uşağa 250 manat iş adamı kimi mən uşağa keçirdirəm. Və 4 bəli, 4 dənə olan uşağa 1000 manat, 2 uşağı olana 500 manat. Hər ay 2000 manat mən iş adamı kimi mən çekləri verəmsə, hər ay mən bunu keçirdim. Dövlətimə dəstək olaram. Mən ehtiyatlı olan polkovnik leytenantam. Yeni Azərbaycan Partiyasının üzvüyəm. Məni niyə dövlətdən incik salmalıdır? Bir dənə xahişimiz nədir ki, ölkə başdakı cənab prezident, bizə dəstək olun. Biz demirik, 22 min kvadrat burada yer var. Bax, biz tam incəliyin bilində, loru dildə başa salın. 22 min kvadratdan Allah mərhəmət Bəkirovun bəlasını versin. 16 mini qoyub bancağa, pulu götürüb. 6 min kvadrat faktiski bugünkü gündə havadadır. Biz nə deyirik? Deyirik, qardaş, adicə biri həbsxanada olan deyək ki, get filan kəsin halallığını al da. Müsəlmanıq, qardaş, bizim halallığımızı versin. Biz nə deyirik ki? Mən heç kimə qarşı nə bancam, heç bir şey deyirəm, qardaşım. Heç olmasa məhkəmə qərar çıxardardı ki, bu 22 nəfərin hüququnu tanıyardı ki, qardaş, bu 22 nəfərin dəyən ziyan ödənilsin. Məhkəmə bunu da eləməyib. Bir dənə ölkə başlandı, cənab prezident, bir dənə xahişimiz budur ki, cənab prezident, xahiş edirəm. Bax, özüm heç bir dənə də epizod deyim də. Siz də bilirsiniz, Türkiyə iş adamı burada pul qoyubmu xarici vətəndaşdır? Bəli. Fransada yaşayan vətəndaşdır. Qoyubmu pul? İndi yaxşı, biz iş adamları, xarici vətəndaşlar bundan sonra necə bura sərmayə qalır? Biz sizə, bax, belə adi bir qaydada deyirəm də. Çünki biz ölkəmizə, dövlət başımıza inanırıq, bilirik ki, arxamızda durur. Amma belə olmaz. Hər şeyin təhri var. Qardaş, mənim niyə hüququm, mənim niyə haqqım yeyilməlidir? Mən haqqımı tələb edirəm. Bir dənə yenə, axırıncı bir dənə xahişimiz budur ki, bizim axı bu dövr deyil ki, biz bilirik ki, Avropa Şurasına, nə bilim, falan yerə, nədir, məhkəmə müraciət etmək nə mənasıdır? Birinci ilk növbədə ölkə başında biz bu köməyə gözləyirik ki, xahiş edirəm, cənab prezident, biz iş adamlarının, 22 nəfərin xahiş edirəm, hüququ... Prezident hər zaman deyir ki, sahibkarlar... Bəli, cənab prezident həmişə bunu deyib. Axırıncı ayın 14-də də bu məsələ deyir ki, iş adamlarla işi olan... Bəli, maniyyə törətməsi, barmaq silkələyib. Amma yenə təəssüf olur ki, o silkələn barmağın yenə bu elə bir şey ki, quduzlaşırlar bunlar. Mən başqa bir şey işlə deyə bilmərəm. Mənim bir dənə axırıncı sözüm budur ki, bax, analardır, analarımız da hamısı. Hamı qəpik-qəpik yığıb burada, axırıncı puldan burada obyekt qalıb ki, sabahlarımı bunu işləsin, dövlətə xeyir versin. Mən irib buraya, bugünkü gündə vergi ödəyicisiyəm. 10 ildir işləyirəm. Mən irib vergi ödəyicisiyəm. Mən dövlətin vergisini də verirəm, hər şeydə qanun qayda ilə. Amma xahişimiz nədir ki, cənab prezident, xahiş edin, bizə kömək olun, iş adamına dəstək olun, bizim hüququmuz tapdalanır. Heç olmasa bizə dəyən ziyanın, demirik, bizim dəyən ziyanı, ödədiyimiz pulun bizə qaytarsınlar. Başqa bir şey demək, çünki bu mərhəmət Allah onun bəlasını versin, min bəlasını versin. İnşallah da verəcək də. Mən yenə deyirəm, mən Allahdan yapmışam, ikinci cənab prezidentdən. Mən başqa bir şey deyirəm. İnşallah tapar. Mən də kiçik sahibkaram. İndiki bu yaşımda mən sahibkarlıqla məşğulam. Bu yaşımda mən sahibkarlıqla məşğulam. Mənim burada hazırda yerim var. Açar da əlimdədir. Açar da əlimdədir. İcazə versələr sizə göstərə bilərəm. Mənim bağlı yerim. Mən nəyə görə mənim burada yerim olala, mən gedib başqa yerdə arenda götürüb işlədirəm. Heç olmasa iqtisadiyyətə az da olsa mən xeyir verirəm. İşçi götürərdim burada, işim getsəydi burada, iş yerim olsaydı burada, heç olmasa büdcəyə biraz xeyir verərdim. Öz ailə büdcəmə xeyir gələrdi. İşçi götürərdim. Hərə özünün evinə bir çörək pulu aparardı. Mən də sahibkarlara həmişə çıxışımda demişəm, möhtərəm prezident sahibkarlara dəstək olun, sahibkarlara uzanan əl kəsilməlidir. Bəs bu əllər niyə kəsilmir? Xalqbank qeyri-qanuni gəlib bizim yerləri niyə götürür, nəyə görə götürür? Adı Xalqbankdır, amma o ad yaraşmır ona. Mən deyərdim, o qansoran bankdır. 16-cı ildən bəri bizim qanımızı sorur Xalqbank. Nəyə görə? Nəyə görə mən gəlib yalvarmalıyam? Nəyə görə deməliyəm mən? Nə qədər sərmayə qoymuşdunuz? Mən hardasa 450 min dollar mən orada sərmayə qoymuşam. Bəli. Bəli, mən bankdan pul götürmüşəm, Unibankdan 2 otaqlı evimi satıb qoymuşam. Uzun illərdir yığdığım pulu, alın tərimlə qazandığım pulu ora qoymuşam. Bu haqsızlığı Allah götürərmi? Allah götürərmi bu haqsızlığı?
Üzülsün. Sağ olun. Mən kiçik sahibkar Məmməd Varoğiyyə. 2009-cu ildə bu Yasmin Ticaret Mərkəzinin bir növrəsi qoyulanda biz buranın sahibkarı, şirkətin sahibkarı ilə müqavilə bağlamışıq, notarial qaydada təsdiq olunub. O da təsdiq edib tam şəkildə 128 min, o vaxt dollar 98 qəpik idi, pul verib birinci mərtəbədə 64 kvadrat metr sahə almışıq. Və o sahəni də bir müddət biz icarəyə vermişik, işləyib də. Sonra indi bilmirəm, mərhəmətdir, bankdır, bunların arasında sövdələşmə olub, nə olub onu bilmirik. Bizi, yenə deyirəm, mən bunun çıxışında demişəm, meçəd və bizi çöllərə salan, bu vəziyyətə gətirən Azərbaycanda məhkəməsidir. Məhkəmələr yoxdur, sıfır dərəcəsindədir. Mən bunu şəxsən hakimlərin üzünə deyib çıxmışam, axırıncı məhkəməndə. Əgər onlar düzgün qərar çıxarsaydılar, biz bugün bugünə düşməzdik. Qalib müəllim müraciət edir ki, məhkəmə qərarı. Narahat olma Qalib müəllim, iki gün keçər ya iki saatdan sonra məhkəmə qərarı veriləcək ki, siz bu yeri boşaltmalısınız. Çünki mən buna adım kimi əminəm. Çünki məhkəmələr siz nə qədər yatırım eləmişsiniz? 128 min. 3 otaqlı evimi satmışam, yəni büdcəni talamamışıq, rüşvətən almamışıq. Bəli, 3 otaqlı evimi satdıq ki, yaşlaşırıq, yoldaşım da təzəlikcən elə infarktdan rəhmətə getmiş, üzə sağlıq. Yəni deməyim odur ki, biz ya dövlətin büdcəsini talamamışıq, oğruq eləməmişik. Hala zəhmətimizdən, özüm müəllim işləmişəm, yığdığımız pulu almışıq. Yenə deyirəm, 2 saatdan sonra məhkəmə qərar verəcək ki, Qalib müəllim buradan çıxsın. Çünki məhkəmə yoxdur. Məhkəmələrin hamısı sifarişlə işləyir. Bəli, məhkəmələr şou göstərir. Şou göstərir. Ancaq şou göstərməklə məşğuldurlar. Necə olur? Ölkə bankına müraciət edirik. Ancaq necə olur? 17 milyon dollar, 17 milyon dollar götürəni 4 il yarım iş verirlər. O necə olur? 17 milyon dollar götürənə 4 il yarım iş verir. Bu haqsızlıqdır. Müraciətimiz dövlət başçısınadır. Xahiş edirik dövlət başçısına özü bu işi öz necə deyərlər nəzarətinə götürsün, qurumlar məşğul olsun, bizim faturalarımız ödənilsin. Heç olmasa verdiyimiz məbləğimizi qaytarsınlar razılaşma əsasında. Bunu da eləmirlər. Bizi saymırlar. Siz kimsiniz? Sizin heç Xalq Bank bax baxa bilərsiniz. Hamısı bağlanır. Bax bunların hamısının arxasında duran insanlar kimlərə də bağlı olan adamlar olduğuna görə qorxularından bağlayıb çıxıb gediblər. Mənim heç kimim var arxamda. Heç özüməm. Dövlətimdir. Ona görə bax mən başa düşə bilmirəm. Mən nə edim? Qanun lisensiya ilə fəaliyyət göstərən bir adamam mən. Məni nətər məhkəmə qərarsız nə isə bağlamaq olar? Məhkəmə qərarsız. Hansı qanun var? Hansı qanun var? Son gəldiyi nəticə nə oldu? Məhkəmənin qərarı bunlarla onların MTK ilə onların arasında olan ipoteka müqaviləsidir. Onun mənə nə dəxli var? Mən ipoteka müqaviləsi bağlamamışam ki, başına dönüm. Mənim bağladığım müqavilə alqı-satqı müqaviləsi notariuslandır. O notariusla bağlanan müqavilə də birbaşa qeydiyyata alınmalıdır. Həmin qeydiyyata alınmalı. Bax bu insanlar. Bax bunlar kimdirlər? Bax, bunlar mənim Azərbaycan vətəndaşının üstə hücuma gedən adamlardırlar. Düşməndilər, düşmən. Kimdir bunlar? Onlar düşməndilər. Məni bunlar qapıdan bağlayıb, məni təhdid edirlər, işçilərimi təhdid edirlər. Kimdir bunlar? Bax, bu çox sual verin, xahiş edirəm sizdən. Mənə qarşı niyə belə haqsızlıq var? Mənim yəni dövlətimdir, Kimdir? Bax, bu insanlar kimdirlər? Bax, mənim üstümə hücuma keçir. Mənə qarşı... Qarşı ədalətsizlik edən bax bu adamlar. Məni sabah-sabah mənim işimə buraxmırlar. Qanun işləyirəm. Dövlət vergisi verirəm. Nəyə görə məni buraxmır bunlar? Bax bu insanlar kimdilər? Kimdilər onlar? Məhkəmə qərarını gətir bir. Ver məhkəmə qərarını. Onlar qapandı, qulu da. Gələcək qanunlar. Narahat olma. İki saatdan çatdırmə qərar verir. Hazırda içəridə Xalq Bankın mühafizə xidmətidir. Budur, heç bir deyisinə cavab vermir. Bax, qalmışıq zülümdə. Bax, bizim hüquqi dövlətdə yaşayırıq. Bax, bu vəziyyətdə məni kimi insanı bu vəziyyətdə salmaq olarmı? Mən neynəmişəm? Qohum, əqrabam, özüm həmişə dövlət üçün layiqli yer tutan adamlarıq biz. Olmaz axı belə şey. Belə qanunsuzluq olarmı? Kim deyilir? Biz sahibkarlıqla məşğul olan adamlarıq. Ölkə başçısından biz öz mülkümüzü istəyirik bizə kömək eləsin. Öz mülkümüz qaytarılsın. Ya bizə mülkümüzü versinlər, ya bizə kompensasiya versinlər. Biz çıxaq gedək,
götürsünler, gözlerine soksunlar bank. Halk bank, Mərhəmət Bəşirovu, Mərhəmət Bəşirovu koruyor. 17 milyon dollara göre 4 il 6 ay iş verirler mi? Buradan açık görsənir ki, Mərhəməti koruyurlar. Çünkü o pul ortada bölünübdür. 17 milyon dollar, bilirsiniz neçə kilodur? 170 kilodur. 170 kiloyu neyle getirmek olar? Neyle taşımak olar? O pul havada bölünübdür. Mən gedib bankdan pul götürməmişəm ki, bank, Xalq Bank gəlib mənim yerimi götürür. Nəyə görə? Nəyə görə mənim yerimi burada Xalq Bank girov qoymalıdır? Xalq Bankın rəhbərliyi nə deyir? Bankın rəhbərliyi heç bizi, dəfələrlə biz demişik ki, bizi qəbul eləyin. Bizi kompromisə gəlin. Heç bizi qəbul eləmək istəmirlər. Neçə ildir Xalq Bankla problemimiz var? Xalq Bank deyir, burada mənəm, Bağdatda kör xəlifə. Arxamızda bizim deyir, general var. O ne demektir? Mənim arxamda heç kim yoxdur. Mənim arxamda mənim seçdiyim prezidentim var. Hansı general nəzərdə tutur? Bilmirəm, ad vermirlər. Əgər ad vermirlər, versələr, mən o generala müraciət edərdim. Ay general, bəs siz yəqin hansı tuturlarsa, hansı yaxşı işlərinizə görə bu sizə general adı verilir. Polat Həşimov ona verilən evi lazım olan, ehtiyacı olan insanlara verib evini. Heç olmasa Polat Həşimovdan örnek götürün, Xalq Bank. Siz gəlib bizim mülkləri götürürsünüz, siz gəlib bizim mülkləri götürürsünüz. Harda, niyə görə belə olur, nəyə görə? Mən, biz hasadlıqla verməyəcəyik o mülkü sizə. Siz amma onu biləsiniz. Güya mən banka ziyan vurmuşam o kağız kuruz məsələsinə. Apellyasiya məhkəməsində, onların şikayəti əsasında, onların vəsadəti qəbul olundu. 15 manat mən dövlət rüsumu. O rüsumu da ödəmək üçün məni 2 dəfə Xalq Bank, 2 dəfə Kapital Bank. 15 manata görə. 15 manata görə. Mən yarım ay o qarda boranda axırda Xalq Banka nümayəndəsə dedim ki, bəli, mən Xalq Banka getdim, elə dedim, pulu da verməyə yer tapmıram. Bilmirlər, baş çıxmırlar. Deyirəm, məhkəmə qərarı var, keçirin də alın pulunuzu. Axırda dedim ki, alırsınız, alın, almışsınız, mən 15 manat sizə verib çıxıb gedirəm. Mənim bu qədər pulumu dedim, demişsiniz. Onun əvəzində, yəni sən 15 manatımı əgər qədrini bilirsənsə, mən 120-130 min manatımı qədrini bilməliyəm. Mən o pulu geri çöldən yığmamışam ya da bəzi məmurlar kimi dövlətin büdcəsini talamamışam. Xalqın pulunu yığməmişam, öz halal zəhmətimlə almışam onu. Hörmətli media üzvləri, mən buradan yenə müraciət edirəm. Bizim müstəqil dövlətimiz var, qanunlarımız var. Hərcimərcilik dövrü 90-cı illərdən əvvəldə qalıb. Qanunlar işləyir. Əgər məhkəmə qərarı gətirsinlər, əgər mənim verdiyim pullar, aldığım obyekt, evimi satmışam, atamın mülkünü satıb buradan obyekt almışam. Qeyri-qanunludursa, məhkəmə qərar versin ki, Məmmədov, Qalib, Niyazoğlu, siz buranı filan vaxtı tərk edin. Əlbət, qərar versin, versin, qərar versin, mən buradan çıxacam. Yoxsa mən kimlərinsə sözünlə buradan öz obyektimdən, öz mülkü, rəsmi lisensiya ilə fəaliyyət göstərən obyekti nətər bağlamaq olar ki, məhkəmə qərar sizə dəyən zərəri kim ödəyəcək? Bizə dəyən zərər burada obyektin 120 milyon qiyməti var. 120 milyon. Bunların 17 milyon borcu var. Bizim dəyən zərərimizi də bölüşdürsünlər. Bizim pulumuzla tikilib bura. Obyektin timi qoyulanda biz bura pul vermişik, qəpik-qəpik ödəmişik. Bəli. Bax belə bizə zülüm olar mı belə? Nə bilim mən, başım çıxmır, nə əziyyətdə, nə əzabda qalmışıq bu hüquqi dövlətdə, bunlar kimdirlər axı? İcra çıxartmalıdır bizi, bizi çıxartmalıdır məhkəmə orqanı. Gəlsin qayda ilə, qanunla, baş üstə, dövlətin qarşısında boynumuz tükdən incədir. Bu Yasemin nə deməkdir? Yasemin, o kişi bizim sentirdir, buranı tikən öz qızının adını verib bura. Sonra da ki, borçlanıb 5 milyon borc alıb oradan. O da ki, devalvasiyada olur 10 milyon. Bəli. Hər rəcam. Bilmirəm də, onun öz işidir. Hə, ondan 15 milyon olub. Ondan sonra da tutum qoyublar obyektə. Obyekt də satılıb camata. Çoxu notarial qaydada. Nə bilim, sözüm bu qədər. Sözümün bitdiyi yerdir mənim. Heç nə deyə bilmirəm artıq. Onu da deyə bilərəm ki, xalqbayın. Hörmətli izləyicilər, hazırda bəzi sahibkarlar Jasmin Ticarət Mərkəzinin qarşısına gələrək etiraz edir. Onlar bir müddət öncə burada obyekt almışdılar. Bu obyektin Jasmin Ticarət Mərkəzinin təməli qoyularkən öz pullarını gətirib yatırım ediblər bura. Lakin həmən bu Ticarət Mərkəzinin yiyəsi sonradan Xalq Bankdan küllü miqdarda 17 milyon manat dəyərində vəsait kredit götürdüyündən və onu ödəmədiyindən Xalq Bank hazırda
bu sahibkarlara karşı haksızlık edir ve eləcə də bu obyekti, obyektin, yəni həmin ticaret mərkəzinin içərisinə öz mühafizələrini yerləşdirib sahibkarları bu binaya buraxmırlar.